D vitamini bədəndə aktiv olmaq üçün maqneziyum tələb edir. Maqneziyum orqanizmə lazım olan minerallardandır. Bədənin sağlamlığı üçün vacib olan maqneziyum əzələ, sinir funksiyasını tənzimləyir, enerjini artırır, sümük sağlamlığını qoruyur və ürək ritmini normaya salır. Dünyanın ən zəngin maqneziyum mənbəyi isə təbiətdə superfood olaraq da bilinən darı orqanizmə lazım olan mineral çatışmazlığını aradan qaldırmağa kömək edir. Darı müalicəvi paxlalı bitkilərdən biridir. Enerji mənbəyi olan bu qida həzm sisteminin də düzgün işləməsinə kömək edir. Darı təxminən 1,5-2,5% arasında maqneziyum ehtiva edir və aşağı qlisemik indeksə malik olduğu üçün toxluq hissi yaradır. Tərkibində həmçinin fosfor, manqan, amin turşuları, faydalı liflər, dəmir, B vitaminləri, mineral və antioksidantlar var. Ümumdünya Səhiyyə Təşkilatının məlumatına görə sağlam bir insan gündəlik olaraq 300-350 mg maqneziyum qəbul etməlidir. Mütəxəssislər onun səviyyəsinin normada saxlanılması üçün qida əlavələrindən çox təbii qida mənbələrindən istifadə etməyi məsləhət görüb.